Bismillahirrahmanirrahim ve bihin estaim. Allah Heydar müəllimi qəlbi rəhmət etsin, biz onun məzarı üstündəyik. Ruhu şad olsun, qəbri pürnur olsun. Mən bir dənə o cümlə sözü demək istəyirəm. Quran-ı Kərimdə bizə nəticə var, xülasə var bizə yetişib Quran-ı Kərimdən. Üç hissə insan ölməzdir, əbədidir. Bu dünyada əbədiyyətə qovuşar. Üç hissə. Birinci hissə alimlərdir, müəllimlərdir, alimlərdir. Yazıcılardır. Onların çəkdiyi zəhmət, yazdığı əsərlər qalır, onların həyatını yaşadır. Onlar dünyasını dəyişirlər, amma bu görürsünüz ki, Heydər müəllimlə nə qədər söhbətlər gedir. O vaxt ədəbiyyat kitabı çıxmışdı. Heydər Eyvazına Həmid Araslı o kitabı. İndi də mən elə insanlara rast gəlirəm ki, adı çəkilən kimi birinci kitabı deyirlər. Kitabı da ədəbiyyat mintəqabı. Əhsən. Həmin bu kitabın adını deyirlər. Biz bugün də ondan qidalanırıq, sabah da qidalanacaq. Və onun bu əsəri, hələ mən birini dedim, çox yazılar var, çox zəhmətlər vardır. Deməli, birinci hissə ziyalı alimlərdir ki, onlar ölmürlər, yaşayırlar. 100 il oldu, 200 il olacaq, 500 il oldu, nə qədər həyat var, onlar yad olacaq, biz də onlar yad olacaq. İkinci hissə imanlı insanlar. Onlar ki, onların təqvalı insanlar, imanlı insanlar. Onlar da əbədi nümunadırlar, yaşayırlar. Üçüncü hissə də mücahid insanlar, qəhrəmanlar. İndi bu Heydər müəllim elə bir şəxsdir ki, həm alim idi, həm də imanlı idi. Çox Allaha inanan adam idi. Mən dəfələrlə məsciddə onu dəvət edirdim, məsciddə olan biri. Hamısında gəlib iştirak edirdi. Hətta leytlər də var, onun çıxışları da var məsciddə. Yəni bu çox Allaha inanan idi. Çünki bunun anası da Ümmü Leyla xanımdır, atası da. Ümumiyyətlə bu nəslin kökü hamısı mömin adamlı olurlar. Üçüncü də mücahidlik. Hələ mücahidlik tək o demək deyil ki, döyüşdə budur. Vuruşma. Döyüşüb də ikinci dünya müharibəsində olub. Əhsən, müharibədə də olub. Onun qəhrəmanlığı yəni ki, da olub. Hələ onun qəhrəmanlığı birinci də o elmin qəhrəmanıdır. Birinci də budur. Yəni ki, onun elə qəhrəmanlığıdır ki, bu günləri kim gəlib bir yüksək bir məqama gəlib çatıb onun zəhmətinin sayəsində. Allah ruhun şad eləsin, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Buyurun. Heydər müəllim mənim həm əmim olub, həm də mənim məktəbdə dil ədəbiyyat müəllimim olub. Mən ona görə onun haqqında çox söz deyə bilərəm. Amma mən bu günləri burada həqiqətən də onun əmi kimi, bir ağır təbiətli əbi kimi olmağını qeyd eləmək istəyirəm. Çünki mən indi burada onun məzarının üstündə dayanmışam. Elə bilirəm o mənə yenə də o belə ağır təbiətlə baxır. Yəni mən əmi kimi fəxr eləyirəm ki, Heydər müəllim mənim əmim olub. Fəxr eləyirəm ki, Heydər müəllim mənim müəllimim olub. Allah rəhmət eləsin. Ruhu şad olsun. Eyvazov Heydər Məmməd Bağlıoğlu 1922-ci ildə anadan olub. Bu il onun 2022-ci ildə 100 illiyi biz təşkil edib keçirtmək istəyirik təntənəli surətdə. Heydər müəllim o adamlardandır ki, müəllim sözü onun adına üzvü surətdə birləşmişdir. Yəni ki, biz çağıran məndən çox vaxt soruşanda ki, kimin qızsan bu uşaqlıqda idi. Həmişə dedim Heydər müəllimin. Heç fikirləşmirdim ki, bəlkə bu adam heç Heydər müəllimi tanımır. Ancaq mən elə Heydər müəllim deyim. Çünki biz onu ancaq bir Heydər müəllim tanıyırdıq. Bir Heydər müəllim, bəs salam. Allah ona rəhmət eləsin. O evladlarından başqa öz tələbələrində də hamısına bir gözlə baxırdı. Hamısından ancaq təhsil tələb eləyirdi. Hamısından ancaq onu tələb eləyirdi ki, sizin dünya görüşünüz geniş olsun, təhsiliniz mükəmməl olsun. Ancaq onun tələbi, onu yetişdirdiyi bu ziyalılar, mən elə bilirəm ki, heç vaxt onun onların evladları da həmişə Heydər müəllimi xatırlayacaqlar. Mənim atamın doğma bibisi oğlu idi Heydər müəllim. Biz qohum idi, amma bir dənə məsələ vardı, o fərq qoymurdu. Necə başqa şagirdlərə davranırdı, bizi ilə də ocaqda. Biraz bizi belə onlardan da belə şiddətli davranırdı. Yəni ki, o fərq qoymurdu ki, bu qohumdur, mus, keçin filan. Onda ədalətli idi o, çox ədalətli bir müəllim idi ki, o fərq qoymazdı. Bir də hədiyyə acığına gəlirdi ki, evinə gələndə bir hədiyyə götürdü. Məsələn, ora gedirəm, bir dənə qənfət almışam əlində. Dedi, buna götürmüsən, qeytər mənə, gedəndə aparacaqsan mənə. Dürəm, necə deyirsən, rüşvət götürürsən mənə. Allah rəhmət eləsin. Yəni, bəli, çox, o hərəkətlər bizim üçün dərs keçirdi bizi ilə. O, bizə istiqamət verirdi, düzlük, həqiqət, əzəmət. Bunlar hamısı onun rəftarları da bizim üçün dərs idi. Mən köyəkəni, hələ heç evə bir şey alanda çəkirdim bir yana mənə ki, mənim hələ zarfılar tam. Bəs bəli, sən heç nə götürmə. Deyəm ki, müəllim, inşallah burdadır.
Deyir, yox, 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 eləm, eləm. Xahiş edirəm sənə. Gör bir necə adam ki, mən öz ölümü şey alıram, ölümdür də fərqindədir. Qaldı ki, istəməzdir. Bəli, bəli, düzdür. Allah onu qanı qanı rəhmət eləsin. Belə insanlar həyatda çox azdır o. Çox az. Nadir, çox, çox. Harada adını sənə qeydər müəllimə tələbəsi olur. Üç almışam. Bilginlə ki, institutda yerim var. Yerim var. Üçü beş idi də. Beş idi, beş idi. Ümumiyyətlə, bu zornada elə bir şəxs ola bilməz ki, Heydər müəllim haqqında onun bir xatirəsi olmasın. Hamının, yəni, hamının. İnan, uşaqlar indi, bu oğlan bizim sinif yoldaşımızın oğludur. Yəqin ki, bunun da xatirələri var evdə ki, atası o qədər danışıb. Yəni, hər bir evdə o xatirələr var. Ən sevimli tələbələrindən biri idi İranə müəllimə. Həqiqətən də onun yolunu davam elətdirir. Layiqincə davam elətdirir. Və yəqin ki, dövlətimiz də onu mükafatlandırıb və indi də İradə müəllim də əməkdar müəllim adına layiq görür. Bir də bundan mənə bir maraqlı söz deyim, bir də Dərvişlər kitabını yazırdım Nazım müəllim. Deməli, orada bir bölmə var idi, bu zonanın ziyalı insanları, savadlı insanları. Orada 20-30 dəfə adamı təxmini belə yazmışdım. Əl yazmayı da apardım, yoxlayırdı. Redaktoriyyidir, sonra mən çapa verirdim makinəyə də yani. O, təbii ki, Heydər müəllim də ziyalı əməkdar müəllim. Gedirdim sonra yoxlayıb, gəlib, ya hamısını yoxlamışam, verəndə mənə verirlər. Mənim adım oranı şu yazmışsan. Görürsən, verdim. Deyirəm ki, sən bunların içində hamısından sən sabah tutursun. Yo, yo, bax, xətti çəkib üstündən. Get, onu çıxardırdan. Yəni, doğrudan da o şöhrət pərəsində öyle, ay, adım olsun. Təvazökar. Hə, belə təvazökar idi. Yəni, məndi, yo, və onu çıxardır. Sadə. Sonra mən getdim, neyin edeyim? Uz xətt demişdi, apalı makinə yazılanı, deyim ki, bu xətti işin olmuş, sən yaz adını. Yazdı, adını yazdırdım, sonra kitabı verdi çapa. Çapı çıxanca apalım kitabı hədiyə verdim ona. Bir də gördüm ki, biraz keçirdi, zəyin vurdum ona. İminli o yerə baxa bax. Deyir ki, sənə mən silmedim orada. Ne dedim, ay müəllim, sən sildirdin, mən silə bilmərəm sən. Əlim gəlməz olsun. Ha, əlim gəlməz ha. Bax, belə bir sinifdə bir maraqlı açı danışırsın. Hə, buyur, buyur. Çağırdı, uşağa dərs danışdı. 4 gündəliyi götürüb gəlib 4 yazırlar. Baxır, görür ki, ondan qabaq idəcə alman dil 5 yazıb. Qoydu qələmi yerə, deyir, mən mətələm də, öz dilindən deyir, 4 alırıq, xarici dilə 5 alır. Həkəmin necə məhəllim, ha? Allahümme səllə alə Muhammedin və Ali Muhammed, Allahümme əğfirlil müminə vəl müminat vəl müslüminə vəl müslümat, əl-əhyai minhum vəl əmvat, siyyəmə əmvatil azırın, ərvahil mərhumin əl-məğfurin, siyyəmə əl-mərhum il-məğfur, məbrur il-məlum. بحق الفاتحة مع السلامة اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله رحمته الله رحمته الله رحمته الله رحمته Ey əziz el müəllimi, səni sevənlər bugün 100 illiyini qeyd edirlər. Görən bu yaşda necə görünərdin? Yəqin ki, əvvəlki zəhmini mülayimliyə əvəz eləyərdi. Dəyişməyən isə, yenə də daxilindəki o parlaq ziya olardı. Və yəqin ki, illərin o üzündən boylanan surətin, ölməz ruhun, bugün sənə minnətdar üzləri, ətrafa səpdiyin yaxşılıq toxumlarını görüb, sevinər. Ölüm sevinməsin qoy, ömrünü vermir bada, el qədrini canından daha artıq bilənlər. Şirin bir xatirə tək qalacaqdı dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər.